bugünkü cümə söhbətimi üçün Şaban ayının 3-ü, 4-ü və 5-i ki, Mövlud günləri idi. 3-ü Şaban İmam Hüseyin əleyhissəlamın, 4-ü Şaban Əbülfəz ağamızın, 5-ü Şaban isə İmam Səccad ağamızın Mövludu idi. İstəyirəm söhbətimi elə bu səbkidə quram və xüsusən də Əbülfəz ağamızın haqqında bir az sizlərə danışam üçün. İmamlar haqqında həmişə danışırıq. Əbülfəz ağamızın haqqında ancaq elə bir dənə Aşurasın, Kərbalasın danışırıq. İstəyirəm inşallah bu Mövludun silsiləsini sizlərə bir bağlayacaq. Mənim özümün dərk elədiyim qədər sizlərə çatdırım. İmam Hüseyin əleyhissalam, sonra Əbülfəz, ondan sonra İmam Səccad ağamız. Peyğəmbərimizdən Əli əleyhissalamın haqqında bir hədis var. Peyğəmbər deyir ki, sallallahu əleyhi və səlləm deyir, Əli məni üçün Harunun Musaya olan mənziləsindədir, illa məndən sonra Peyğəmbər olmayacaq. Yəni, Əli Peyğəmbər, Musa Peyğəmbər Peyğəmbər idi, qardaşı Harun da Peyğəmbər idi. Musa Peyğəmbər Allahdan köməkli istədi. Quranda ayəmiz var, Harunu buna vəzir verdilər. Amma Əli əleyhissalamın isə Peyğəmbərə vəzir getməkliyi, vəli getməkliyini Peyğəmbər istəmədən verdi. Fərq budur. Və həmişə bu sözü demişik, Əlinin qılıncı, xanım Xədicə Kübra salamul aleyhanın varı devləti olmasaydı İslam yaşamazdı. Yəni, İslamın yaşaması üçün neçə amillər var. O amillərdən biri Peyğəmbərimizin təbliğatı idi. Əli əleyhissalamın qılıncı idi, xanım Xədicə Kübranı varı devləti idi. Əli əleyhissalamın qılıncı deyəndə o deməkdir, bu sözün bəlkə də o sözləri ki, bizə deyirlər qılıncdan dönmə müsəlman, bu sözüm o sözü təsdiqlər, yox əslində bu cür nədir, bir şey yadımızda saxlayaq. Biz qılıncdan dönmə müsəlman deyirik. Yəni, heç bir vaxt müsəlman özü hücuma keçməyib, həmişə müdafiə mövqeyində dayanıb. Əli əleyhissalam da həmişə müdafiə mövqeyində dayanıb, qılıncı qılından düşmənlə üz-büz gələndə çıxardı. O söz ki, bizi için deyilir, səhv bir dənə sözdür, düşmənin sözüdür, öz dilimizi atıb, öz dilimizlə, öz sözümüzlə özümüzü vurub həmişə. Bu da bizim marifçiliyimizin zəif olmasıdır. Düşmən həmişə bizim bu zəif nöqtəmizdən istifadə edir. O zamanda bu üç nəfərin vasitəsilə İslam hətta Afrikaya qədər getdi çıxdı, Həbəkistana qədər getdi çıxdı, bunları bilirsiniz hamız inşallah. Amma görə İslamın yaşaması ilə tək bununla kifayətləndi. Yox, kifayətlənmədi. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən sonra bir fasilə yarandı. O fasilə İslamın zəifləməsinə gətirdi, çıxartdı. İslam oraya qədər zəiflədi ki, artıq aradan gedirdi. İkinci dəfə İslamın yaşamasına səbəb İmam Hüseyin əleyhissalamın Kərbalada tökdüyü qan oldu. Və həmişə də bu sözü demiş ki, İslam bir dənə qurumuş ağac idi, İmam Hüseyin əleyhissalam öz qanı ilə o ağacı göyərtdi, suladı. Əli əleyhissalamın Peyğəmbər olan mənziləsi kimi Əbülfəz ağamızın da İmam Hüseyin əleyhissalam olan mənziləsi var. Fərq nədir? Peyğəmbərdən sonra Peyğəmbər olmadı, Əli əleyhissalam imam oldu, amma İmam Hüseyindən sonra isə Əbülfəz ağamız fəqət imam oldu. Amma nisbəti eyni oldu. Doğuma da baxın, İmam Hüseyin əleyhissalam Əbülfəz ağamız. Bu günlər İslamın yaşamasında Peyğəmbərimizdən sonra yenə də neçə dənə amillər var. Bir İmam Hüseyin əleyhissalamın tökdüyü qan idi, İmam Hüseyin əleyhissalam qanı tək tökəmir daxil. Kimdən tökməlidir? Bir köməkçi lazımdır. Mən dünən axşam Əl-Müstəcar İmam Hüseyin əleyhissalamın ləqəbini danışdım. Pənah gətirilən qapı. Əbülfəz ağamızın adı idi. Bəli, Kərbala vaqiyəsi Əbülfəz ağamızın qılıncı ilə yaşadı. Əgər Əbülfəz ağamızın qılıncı olmasaydı, onda biz bu günləri burada rahat otura bilməzdik. İslam necə zəifliyirdi, o cürünə də gedəcəkdi. Bu Mövlud da bu cürünə silsilədir. İmam Hüseyin əleyhissalam Əbülfəz ağamız. Yax ki, bununla da qutardı, yox, bununla da qutarmadı. Əgər Kərbala vaqiyəsi olubsa, onu yaşadan oğul var idi. Onu yaşadan xanım var idi. Hələ bu günləri həqiqət əlimizdədir. Yazılar əlimizdədir, şahidlər əlimizdədir. Düşmənə sübut eləyə bilmirik ki, Yezid əmir əl-müminin dögül. Muaviyyə əmir əl-müminin dögül. Əgər İmam Səccad ağamız
Və xanım Zeynəb oradan iştirakçı olmasaydı, bu günlər, bu tarix aradan getmişdi. Əgər İslamın əvvəl yaşamasında Əli əleyhissalam səbəbkar oldu, sonra İmam Hüseyn əleyhissalam və ağamız Əbülfəz oldu, o tarixin də yaşamasına və bu günləri bizlərin burada rahat oturmasına səbəb İmam Səccad ağamız oldu. Silsilə də bu cür nədir? Doğum, İmam Hüseyn əleyhissalam, Əbülfəz ağamız, sonra da gəlir İmam Səccad ağamız. Yəni bu bir silsilədir ki, bu elə bir tarixin həqiqətliyin bizə göstərir ki, bəli bu cür nədir? Yəni həqiqət budur. Bu Əli əleyhissalamdan biz hədis var. Əli əleyhissalam bunu deyir ki, mənim həqiqət olmağım günün işığından da aydındır. Sadəcə olaraq bir insan dünyaya kör gəlirsə, işığı görmürsə, günü görmürsə, gündə günah var, bunun gözü kördür. Bu günləri, bu həqiqətləri görməyib və yaxud da görüb dərk eləməyənlərin günahı həqiqətdə yox, onların özlərindədir ki, o gözlərin kör eləyiblər. İmam Hüseyn əleyhissalamın əgər həyat tərzinə baxsıb, elə uşaqlıqdan şücaətli olub, sözün deyən olub. Məsələn, günlərin birində xəlifələrin biri ələşmişdi minbərdə. İmam Hüseyn əleyhissalam gəldi, girdi məscidə. Elə desə, onu oradan yıxdı, saldı yerə, bu biraz əxlaqdan uzaq olar. Amma sözün dedi, dedi, atamın minbərindən düş yerə. O minbər atamındır. Amma yüzlərlə, minlərlə insanlar oturmuşdu, o sözü xəlifəyə deyə bilmir. Ancaq balaca bir uşaq dedi. Xəlifə deyir, məclisdə çox xəcalət çəkdi, məclisdən sonra tutdu imamın əlindən apardı evinə. İndi öyrənmək istəyir ki, bu sözü səni öyrədiblər. Amma bu sözdən bu günləri çoxdur. İmamdan soruşdu ki, bu sözü səni öyrədən var, dedi, vallahi billahi bu sözü mən öyrədən yoxdur, özüm bilirəm ki, bu haq atamındır, minbər atamındır. Ondan sonra xəlifə bundan əl çəkdi. İmam Hüseyn əleyhissalam atası Əli əleyhissalamın dövründə 3 dənə müharibə oldu, 3 müharibənin üçündə də iştirak elədi. İmam Səccad ağamız İmam Hüseyn əleyhissalamla, yəni Kərbəla vaqiyəsindən sonra imamətliyə gəldi və imamın da təbliğat yolu ancaq dillə oldu, məntiqlə oldu, dualarla, münacatlarla oldu. Çünki zəmanəsinin pisliyi mümkün deyildi. Ondan başqa çıxış yolu yoxdur. İmam Səccad ağamız təbliğatı bu yolla tutdu, ancaq münacatlarla, dualarla. İmamın Səhvi Səccadiyyə kitabı var, onun Azərbaycan dilinə də tərcümə olunub. Alıb oxusuz elə, oxusuz kifayət eləyər ki, imamın təbliğat yolu nə təriq. Mən inşallah bu günləri Əbülfəz ağamızdan əvvəl dediyim ki, bir 10 dəqiqəlik danışacağım ki, sonra istəyirəm Əbülfəz ağamızın elə tək şücaətin yox, bu ləqəblər niyə verilir? Əbülfəz ağamızın əxlaqı, Əbülfəz ağamızın müxlisliyi, təvazökarlığı, Əbülfəz ağamızın elmi, fəqihliyi bu haqda da inşallah sizə yüngülbarı bir məlumat verək. Əbülfəz ağamızın haqqında elə bir kəlmə ilə kifayətlənmək olar ki, üç məsumla eyni zamanda yaşayıb və onlardan tərbiyə alıb. Əli əleyhissalam, İmam Həsən, İmam Hüseyn əleyhissalam. Hələ bundan sonra iki dənə də məsum var, İmam Səccadın, İmam Baqir əleyhissalamla olub. Amma bunlar kim olub? Bu üç dənə vəhy evi ki var, Əbülfəz ağamız orada dünyaya gəlib və o evin bulağının suyundan içib. Tarixçilər Əbülfəz ağamızın elmi haqqında yazırlar, deyir ki, İnnə Əbbas ibn Əli zuqqal elmə zuqqal. Tarix yazır, alimlərimiz Əbülfəz ağamızın elmindən deyir ki, uşaq yeməyi anasından götürdüyü kimi Əbülfəz ağamız da elmi o cürünə götürür. Əli əleyhissalam isə bunu tamam başqa cürünə deyir. Mənim oğlum Əbülfəz göyərçinin balası anasından suyu yediyi yeməyi qidalandığı kimi Əbülfəz də məndən elmi o cürünə bəhrələnir. Yəni Əbülfəz ağamızın elmi bu qədər olur. Əbülfəz ağamızın haqqında alimlərdən biri bir kitab yazır. Gəlir bir yerə çatır. O yerə çatanda yazır ki, Əbülfəz ağamızı Salman Farsi ilə müqayisə edir. Deyir ki, baxmayaraq ki, Əbülfəz ağamızın məsum oğludur, Kərbəlada bu şücaatı olub, amma Salman ondan üstündür, özlüyündə. Və bir dənə də dəlil gətirir, deyir, çünki Əli əleyhissalam Salmanın elmi haqqında deyir, deyir, İnnə ilmə Salmanə bahrun la yunzəh. Həqiqətən də Səlmanın elmi bir dənə bir okeandır, bir dənə bir dənizdir.
amma dibi yoxdur. Dəlili də budur. Amma alim özlüyündə narahat olur. Bəbərkazlar. Bəzən olur, heç sözü deyirsən, amma hiss eləyə bilmirsən ki, bu sözüm həqiqətdir, yoxsa həqiqətdir. Yəni, daxilin sənə narahatçılıq verir. Alim deyir, mən bu kitabı yazdım, amma bu sözü yazandan sonra daxilim mənə bir narahatçılıq verdi. Yatdım deyir, gecə yuxuda gördüm, bir məclis qurulub. Əbəlfəz ağamız məclisin başında əyləşib, mən də qapının ağzında əyləşmişim. Bu anda deyir, Həzrəti Səlman gəldi, girdi içəri. Deyir, içəri girəndə deyir, mənim üzümə baxdı. Dedi ki, o söz nədir yazmışsan? Ki, yəni Səlman Əbəlfəzdən üstündür. Kişi, o sözü belə yazma, bu cür nə yaz? Səlman ki, bir dünyada ömr elədi. Əgər iftixar eləməli bir əməli olsa, o da buna iftixar eləyər ki, Əbəlfəzin nökəridir. Alim deyir, səhər durdum, o sözü Səlmanın dilindən bir kitaba yazdım ki, bəli, mən bu səhv eləmişim. Əbəlfəz ağamızın elmi budur. Əbəlfəz ağamızın əxlaqı budur. Deyir, sonra özlüyümdə də fikirləşdim ki, həqiqəti də var bu sözün. Baxmayaraq ki, Səlman 250 il yaşayıb. Təqribən 20-25 ilin məsumlarından yaşayıb da bu kişi. Qalan ömrün nə idi? Allah Allah, yəni işimiz yoxdur o tərəfində. Yəni, əstəxbullah, bütpərəsli olmayıb. Haqqında Peyğəmbər deyib, Əs-Səlmanın minnə, Səlman bizdəndir, Əhl-i Beytdəndir. Yəni, fəziləti çoxdur. Amma cəmisi 20-25 il Peyğəmbər onu götürsün, məsumlarından yaşayıb. Amma Əbəlfəz ağamıza əgər biz baxsaq, görərik ki, gözün açandan və gözün yumana qədər bunların içində olur. Ona görə də bəli, Əbəlfəz ağamız həqiqətən də Səlmandan üstündür. Allah rəhmət eləsin Əllamə Təbətəbayını. Əllamə Təbətəbayı Əbəlfəz ağamızın haqqında belə yazır. Deyir, İnnəl Əbbasə min əkabiril fıqaha və əfaziri əhləl beyt. İnnəhu alimin qeyri mütəallim və leysə fi zalikə münafatun litəallümə əbihi iyyah. Əllamə buyurur, deyir ki, həqiqətən də Əbəlfəz ağamız böyük fəqihlərdəndir. Fəqihin mənası, yəni məsələn, hər ilmin üzərində işləyənə, məsələn, fizika ilmini işləyənə deyirlər fizikdir. Nə bilim, biri inşaat işində məşğuldur, deyirlər mühəndisdir. Amma insan həmişə istəyir ki, istəyir fizik olsun, istəyir mühəndis olsun, istəyir müəllim olsun, istəyir məsələn, deyir həkim olsun, çalışırsan ki, yaxşısının yanına gedəsən. Fəqih də ən yaxşı İslam şünas deməkdir. Bugünkü dinləndirsə, məsələn, müctəhid. Görürsünüz, müctəhid deyəndə deyirik ki, onun müctəhidi axtar tap, özdə hansın? Ələmin tapıcılar. Yəni, müctəhid çox ola bilər, amma hamısı eyni səviyyədə ola bilməz. Hansının elmi üstündür, ged ona təqrid elə gedir. İndi kim təqrid elər, kim təqrid eləməz də bunun öz işidir. Bəyənmirsən, laf qaşı, özün oxu ol günə müctəhid, özün özünə təqrid elə gedir. Yox, təqrid eləməsin və bu sözü də qəbul eləməsin, elədiyin əmələdə hesab verilməz. Buna bir yəqinliyimiz də olsun. Çünki hər bir müsəlman bir müctəhiddən təqlid eləməlidir. Əllamə Təbətəbayı da deyir ki, Əbəlfəz ağamız fəqihlərin ən böyükidir. Və fəxr eləyirik ki, Əbəlfəzin adı fəqihlərin içində var. Və əfazili əhlil beyt, əhlil beytin içindən olan ən alim və ən fazil bir kişidir. İnnəhu alimin qeyri mütəallim. Həqiqətən də o alimdir, ancaq məllim görməyir. Yəni, atasından elmi elə götürüb ki, elə alim qeyri mütəallim kimi. Məsələn, biz gedirik dərsə, 5 saat, 6 saat dərsdə otururuq, evə gələndən sonra o 5 saat, 6 saatlığın hamısını atırıb gedir, bir 10 dəqiqəlik ya yadımızda qala, ya da qalmayan. Amma Əbəlfəz ağamız bu cür nədir? Alimin qeyri mütəallim bu mənadadır. Yəni, Əl-əleyhissalam nəyi tökdüsə onda yığdı. Necə misal çəkdi Əl-əleyhissalam dedi, göyərçinin balası anasından yemək və suyu götürən kimi. Mənim elmimdən o cürünü Əbəlfəz bəhrələndi. Və alimlər Əbəlfəz ağamızın elmini haqqında deyirlər, İnnəhu kəna fıqaha min əvladil əyimmə. Təbətəbayı Allah rəhmət eləsin, bu cür nədir? Amma başqa alim isə Əbəlfəz ağamızın elmində bu cür nədir? Deyir, həqiqətən də Əbəlfəz Əhl-i Beyt evladlarının ən fəqihi, yüksək səviyyəli İslam şünas Əbəlfəz ağamız idi. Əbəlfəz ağamızın haqqında bir kəlmə də deyim inşallah. Bir şey ki,
birinin hakkında məsum desə, yəni İslamda bir dənə qanun var, o hər bir müsəlmanın üzərində hüccətdir. Əgər o sözə qulaq asmasa günahkardır. Məsələn, xanım Zəhran haqqında Peyğəmbərimiz gözəl sözlər dedi. İndi kimlər bu sözü eşitdi, əməl eləmədi, can onun cəhənnəm tarzı, bizim işimiz yox. Əli Aleyhisselamın haqqında Peyğəmbərimiz nə qədər gözəl sözlər dedi. İmam Həsən, İmam Hüseyin Aleyhisselamın haqqında nə qədər sözlər dedi. Sun məsum idi Peyğəmbər, dediyi söz bizə hüccət idi, gərək ona da qulaq asılam. İndi asmırlar da özləri bilərlər. Əbəlfəz ağamızın haqqında da İmam Səccad ağamız bir kəlmə buyurur. Deyir ki, İnna lil-Abbas hindallah mənzilətun yəqbituha cəmi'iş şühəda. Əbəlfəz ağamızın deyir, Allah yanında bir mənzili var, bir yeri var. Bütün şəhidlər oradır həsəd aparacaq. Əbəlfəz ağamızın inşallah iki dənə ləqəbin sizlərə deyim və sözümü xitam verəcəm. Əbəlfəz ağamızın adlarından biri Səqqadı, bunu hamımız bilir. Səqqanın mənası su verənə deyir, su paylayana deyir. Amma hamı su paylaya bilər. Görəsən, hamıya Səqqa vermək olar. Bir bünsəl var, deyir, hər oxayana molla fənaq deməzlər. Hər su paylayana Səqqa deməzlər. Səqqa kimə deyərlər? Səqqa o adama deyərlər ki, suyu paylaya, özünün ehtiyacı ola və həmin anda suyu içmək ona haram olmaya, özü içməyə başqasını içir. Səqqa budur. Əbəlfəz ağamız Aşuranın günündə gəldi Fərata, məşqin doldurdu, ovcun da doldurdu su içməyə. İndi bir dənə sual çıxır ortalığa. Birdən Əbəlfəz ağamız orada su içsəydi, Əbəlfəz ağamıza su haram idi. Əslən haramdır. Eləyə bilərdi, içsin, sonra da aparsın, imamın əhli beytinə deyilsin. Və buna hamı da normalda baxacaq. Niyə? Çünki ehtiyacı vardı, içdi, haramdır. İçsəydi, onda Səqqadı onun üstündən götürürlər. Bu adı almaqlıqdan ötürü oğul istəyir, iradə istəyir, dəyanət istəyir ki, suyu ovcuğa doldurasan və dodağın da susuzluqdan partdaq-partdaq ola. Suyu içməyəsən, niyə qardaşım və qardaşımın əhli beyti susuzdur, suyu mən ora aparım. Bu, Səqqanın mənasıdır. Ona görə Əbəlfəz ağamıza Səqqa deyirlər. Bir mənası da Babil Həvaicdir. İnşallah bunu da deyim, sözümüzə xitam edəyək. Peyğəmbər zamanına salavat deyək. Babil Həvaicin mənası hamımız bilirik. Hacətlərin qapısıdır. Həqiqətən, kim Əbəlfəz qapısına, müxlisliklə, ixlaslıqla, sağlam fikirlə gedə bilsə oradan əl boş qayıdır. Sadəcə olaraq sağlam gedə bilmir. 50 yerə əl atırıq, o keçən səfər cümələrin birində dedim, əlimizə çatmayan deyir, Allah durub da burada, onsa gedir Allahın qapısına. Deyir ki, Allah bizi işinlədi. Yox. İxlaslıq budur ki, əvvəldən axıra qədər Allahın ipindən qapışasın. 2003-cü il idi səhər qanamır əlsən. Yəni, mənim bunu özümün gördüyüm. Səddam Allah lənət eləsin, Səddam yıxılmışdı. Ondan 3-4 ay sonra mən Suriyada oxuyurdum deyə mən oradan Kərbalaya getdim. Bir 2-3 ay idi, Səddam yıxılmışdı. Vəziyyət orada çox pis idi. Əbəlfəz ağamızın qiblə səmtindən çıxan qapıda dayanmışdı. Onda da İranlılar həqiqi mənada onu belə deyək, baş açır, əyaq yalın elə eşidən eşitdi ki, o vaxt 90-cı ildə Azərbaycanın İranın sərhəddə açıldı. İki tayfa İrana hücum elədi. Biri tacirlər idi, biri də ki, imamın aşiqləri idi. Hər özü şey üçün getdi. İndi kimisi imam aşiq idi, o da getdi, kimisi isə apardı İranın evlatları yanı satdı qılağına. İranı da bunun başqa qaşığın dəngi ilə fırlatdı, 1 milyon bu attı, 2 milyon o attı. Nəticə eyni oldu, yəni bir-birlərini attı. Sun aşiqlik düzdürdü ona görə idi. Sun attığın addım düz olsa, nəticəsi də düz olur. O vaxtı da İranlılar eşitdilər ki, sərhəd götürülüb, həqiqi mənada insan var, bir düzə 20 saat, 30 saat yaşlısı, cavanı fərq eləməz, piyada yoldan gəlib çıxırlar. O cümlədən biri də gəlmişdi, biz dayanmışdıq Əbəlfəz ağamızın qapısının ağzında. Birdən bir 5-6 nəfər gəldi, birini də qucaqda gətirdilər də, ora qədər gətirdilər də elə bir ki, dayandılar da, yoruldular. Düz qapının ağzında bunu qoydular yerə. Bunun ayağından, deyə bilərəm, dizdən aşağı indi bırxılmışdı, yəni nə isə qapqarı olmuşdu.
Elə bilsən ki, qara qancım olmuşdu, qan bu dəqiqə töküləcək. Belə bir vəziyyət idi. Aydın kim gəlsin, nə ayrıldı, niyə? Bu birdən elə bil ki, ayıldı. Şok deyildi, ayıldı, dedi dayanın. Özü də Azərbaycanlı idi. Yəni, farsça da danışmırdı. Dedi dayanın hamıdan, dedi biz haradayız, dedi Əbərfəz qapısından. Dedi bundan böyük var, biz hara gedək? Qapı budur da, bura gəlmişik də. Bunu qoyaq başqasının qapısına gedək, orada bir kəlmə işlətdi. İndiki kimi yadımdadır. Dedi Əbərfəz, sənin adıva İrandan bura gəlmişəm. Sən buradan bura mənim yanıma gələnməzsən. Bax, and ol Allaha deyirəm, amma bu cür nə oldu? Dedi Əbərfəz, oradan buranı mən gəlmişəm. Amma bu anda bir nəfər gəldi, adı sizin kimi, bizim kimi bir insan. Nə olub, nə olub? Dedilər ki, belədir. Dedilər ki, burada bir şey yoxdur ki. Gözümüzün qabağında olan daha. O kişinin ayağının ağrısı, o kişinin ayağının ağırlığı bütün getdi. Ondan sonra özü durdu, getdi ora. Əbəlfəz bu. Babul həvaic budur. Amma gedə biləsən, amma istəyə biləsən. Və əvvəl mən bir sözüm dedim ki, dedim bir adamın haqqında məsum söz desə höccətdir. İmam Baqir əleyhissalamdan bu hədis. Deyir ki, qiyamətin günündə hamı yığışanda Peyğəmbərimiz üzün tutacaq Əli əleyhissalama. Deyəcək, ya Əli. Ged qızım Zəhraya deginən, burada ümmətə şəfa verməyə nə gətirib? Gəlsin vaxtı. Ümmət bizdən şəfa istəyir. Deyir, Əli əleyhissalam gələcək, xanım Zəhraya deyəcək, ki, nə gətiribsən, oğlun senin köynəyini gətiribsən, deyir, deyəcək, yox. Bir neçə şeyləri deyəndən sonra, deyir, xanım bir çadrada olacaq. Deyir, əlin atacaq çadrıya, sol tərəfində, sınan qabırqaları tərəfə. Deyir, bir cüt qol çıxardacaq oradan. İmam Baqir əleyhissalamdan da bu hədis. Deyir, bir cüt qol çıxardacaq, deyəcək ki, bu qol düşən gündən qoymuşam sınan qabırqalarıma mənə məhləmdir. Bu qollar ki, mənim oğlum Əbəlfəzindir, elə bu mənə kifayət ümmətə şəfaət eləyəm. Və bu söz, məsum sözü olduğu üçün, bizi üçün də höccətdir. Allahı yand verək Allahlığına xatir, Allah təbarək və təala o sınan qabırqalara və o cüt qollara xatir, hərə bir mətləblə, hərə bir dərdlə gəlib inşallah, o iki şəxsə xatir dərdlərimizin dərmanı versin inşallah.